Xanım Zəhranın son günlərinin duasını deyim. Bir dənə sən Allah duaya bax. İlahi və seyyidi, ay mənim Allahım. Bəli, Zəhra, bəli, bəli. Əsəlükə billəzinə istəfeytəhum. Sənə and verirəm o seçdiyim peyğəmbərlərin hörmətinə, 124 min peyğəmbərin hörmətinə. Nə deyəcək görsən? Sənə and verirəm imamətin hörmətinə. Görsən nə deyəcək? İkinci duaya baxın. Sənə and verirəm bi bukai vələdeyyə min müfariqəti. Həsənlə Hüseyn ki məndən ayrılacaq ha. O ayrılanda ki göz yaşı tökəcəklər ha. Sənə and verirəm həmən göz yaşlarına. Nə deyir görəsən? Allah, Allah. Xanım Zəhranın sözü. Mənim tərəfdarlarım ki var ha qiyamətə qədər. Günah eləyən tərəfdarlarım. Onları bağışla, onlar bilməyiblər. Sizi üçün dua eləyir. 124 min peyğəmbərə and verir. Bizi üçün dua eləyir. Onları bağışla, onlar bilməyiblər.